qılıncı qaldırıb öldürməyə bir nikafir Həzrət Əli (s.ə.) qılıncı qaldırıb başını kəsməyə başını kəsmək istəyən məqamda üzr istəyirəm sizdən tüfrür Həzrət Əlinin üzünə Bonsuz da bunu öldürməli idi. Bu Allahın dininin düşmənidir. Bunu öldürməyə qalxır, orada üzünə tüfrür, qəzəb təzahür eləyə bilər. Həzrət Əli deyənür. Deyənür. Onsuz da bunu öldürməliyəm, amma Nə etsən, qəzəbimi soyutmaq üçün yoxsa Allah üçün. O məqamda da istəyinlə mübarizə aparır. Görürsüz nə qədər incədir məsələ. Haq söz deyəcəm, haqqına əsəb... məsələn bir söz deyirəm kimi əmə əsəbdəndisə haqq dediyin sözdə sənin nəfsinin hesabına yazılacaq. Biri səni əsəbləşdirir, əvvəl özünü sakit elədin, olmaz əsəbləşməyə sakitdir. Ondan sonra ağılla qərar verir ki, mən buna xoş söz deməliyəm burada, yoxsa acı söz deməliyəm ki, bu islah olsun. Bunu kim bacarır? Çox çətindir məsələni anlamaq, bacarmaq. Və bil ki, hədis deyim ki, əziz nuranlı olsun və sözümüzü tamamlayaq. Fi xilafin-nəf, fi xilafin-nəfs rushtuha. Deyir, nəfsin inkişafı, ruhun inkişafı onun ərehinə getməkdir. Lə yastəkmiləl-əbd həqiqətəl-i iman hətta yəsira dinəhu əla şəhvatə. Dirçi iman kamil olmaz o vaxta qədər ki insan istəklərini ya dinini istəklərinə qələbə çaldırsın. Yəni din bir söz deyir, istəkləri başqa söz deyir. Onu eləmədən, dinin dediyini eləmədən insanın imanı kamil olmaz. İman əqayid dərsinə kamil olmur əhkam dərsində kamil olmur. İman döyüş meydanında kamil olur. Allah bir söz deyir, din bir söz deyir, ürəyim başqa şey istəyir. Deyir, dinin sözünü götürüb ürəyim istəyən ağzının üstündən vursun sadə dil ilə deyə söyləb sadəcə istəyirəm izah edim. Dinlə onu əsən, o zaman iman kamilləşir. Və axırda bir ayə deyim və sözümü tamamlayım. Əmmə mən xafə məqamə rəbbih Bu ayəni yadda saxlayın xahiş edirəm. Cənnətə getməyin yolunu bir cümlə ilə Allah Quranda bəyan edir. Əmmə mən xafə məqamı rəbbihī və nəhən nəfsə anil havā fa innal cənnəta yəlmā. Cənnətə getməyin yoludur bu. Buyurur ki, kim əmmə mən xafə məqamı rəbbihī, kim Allahın rububiyyət məqamından çəkinsə və nəhən nəfsə an elhava nəfsi istəklərdən çəkindirsə və innel cənnətə hiyə məvə cənnətə cənnət onun yeridir başqa söz dedim başqa məsələ dedi xeyr demədə namaz qılın oruç tutun bunlar hamısının içindədir çünki hamısının içindədir öz istəklərinə qarşı getsə cənnət ona vacibdir bu nəfsi cilovlamaq üçün Allahdan qorxmalıyıq. Görsən birinci dedik kim Allahdan qorxsa, hərdən dəb düşüb indi dedilər, niyə qorxuruğə Allahdan? Hamı aşiq olub indi bir gün içində. Hamı məhəbbətdən danışır indi. Qorxu nədir? Mən də bunu demişəm, dindən qorxutmayaq zəmat amma Allahdan qorxudaq. Bir var bir adamı dindən qorxudasan, o başqa məsələ. Amma Allahdan qorxudaq. Çünki Allah özü Quranda buyurur. Məndən qorxun, çəkinin. Allah qorxulu deyil. Biz əməlimizlə Allahın cəzasından qorxmalıyıq. Qorxu insanı islah eləyir. İnsanın istəyirlərinin qarşısını ala biləcək yeganə vasitə Allah qorxusudur. Şirin-şirin istəyirlərdən çəkinmək istəyirsənsə onun yeganə yolu xofdur, Allahdan qorxmaqdır. Sonra sevgi gələcək. Səxona görə başa düşmür, niyə bu qədər Allah cəhənnəmdən danışır? Çünki başa düşmür əsas işimiz nəfslə mübarizədir. Qiyamət günü soruşulsual məqam olacaq. Deyəcəklər: "Ney nədin? Tezilsən İllahə namaz qıldın, oruç tutdun, o yerdə filankəsin üzünə güldüm, bu yerdə filankəsə pul verdim." Allahdan nida gələcək. Mən sadə dilimlə deyirəm bunu. Orda deyəcək: "Diyan, sən saxla." deyəcək. "Harda mübarizə apardın özünlə?" Bəzən sayacaqsan, mən falan falan işlər gördüyəm deyəcələr, diyan. Bu işlər ki görürdün, hansındı, hansının mübarizə apararaq elədin. Və sənin insanlığın o mübarizə apardığın anlar qədərdir. Sənin bütün bu həyatdan qazancın Allahdan çəkinməyindədir. Allahdan çəkinib istəyələrinə yol verməyindədir isteyirlər və yox demisənsə xırda bir əməl böyük ağır gələcək çəkidir. Görsən dedi ki bir pəhlivan idi. Bir pəhlivan idi. Bir yarışa getmişdim. Gördüm ki bir qadın halva paylayır. dedim nə də deyir oğlum bir güclü pəhlivandan güləşəcək. Nəzir demişəm halva paylayıram. Dir anaya ürəyim yandı bu da çox şan şöhrətli olan pahlivandır. Ana bilmir ki, oğlu məy ilə güləşəcək. Bir oğlu ilə güləşən məqamda idmançı üçün də əsas şey budur ki, belə deyə, əsas şan şöhrət gücdür. Bir o məqamda o ananın üzü yadıma düşdü. Özümü uduzdurdum. O elə dey, mənim çinimi yerə vuran məqamda çinim burdan yerə dəydi. Ürəyimdə elə bir nuraniyyət yarandı o anda qəlbimdə nuraniyyət yarandı çünki özümə yox deyə bildim həll edici məqam bu məqamdır həll edici məqam harda öz və yox demisən ayətullah məliki təbrizi deyirdi deyir. mən nə qədər elirdim elimdən müvəffəq olmurdum ustadım dedi getsən o qohumların var falan kəstlər onların onlara qarşı ürəyində kim var? Get onlara qabağında təvazökarluq elə o düyünü aç ürəyindən. Deyir elə ki ay əyldim ayağın ayaq qabısını cütliyəm. Əylən kimi halım dəyişdi, o dəyişən dəyişmişəm. Bax bu bir dənə əyilmək idi. Yarım metrə əyilmək idi. Hə? Qiyamətdə o əyilməyin qiyməti çoxdur. Çünki orada öz təşəbbürümüz sındırdı bu. Bax o əməllər ki onun içində müqavimət var, mübarizə var onun qiyməti çox olacaq və bunun çündə Allahdan qorxub o əməllərdən çəkinmək üçün də bir yenə deyirəm Allahdan qorxunun mütləq keşf elətdirmək lazımdır. Həlälləhə salam irham zəfə bədəni kumel duasında deyir. İlah bədənimin zəifliyinə rəhmlə. O qədər əzəm ayələrindən oxuyun, oxuyun. Hərdən ki od, o qorxu düşsün ürəyinizə. Çünki o istəkləri o əjdahanı ancaq cəhənnəm odunun qorxusu öldürə bilər. O qədər oxuyun bu ayələrdən ki bir qədər onun qorxusu ürəyinizə düşsün. O real aləmdir. O cəhənnəm oğodunun uğultusunu dir görəndə peyğəmbərlər diz üstə düşüb vay canım deyib fəryad eləyəcək. Vay canım deyib qışqıracaqlar. Hədislərdə mən görmüşəm İbrahim oğlu İsmail yaddan çıxardacaq. Varsan ki peyğəmbərlər cəhənnəmdən amandadılar. Amma ora elə dəhşətli bir yerdi ki, peyğəmbərlər taqətsiz qalacaqlar. Amma bizim qabağımızda nə qədər bu ayələrdən oxuyuruq? Bir başqa söz danışaq. Biz eşqərlüyü, biz məhəbbət əhliyini, e, qorxsuz məxəmmədi. Amma Allah özü Quranda bu ayələrdən istifadə et.